rahmetike ya Erhamerrahimin. İbadet itaatin kabulü için peygamber ve hadisine salavat çekişin. Allahümme salli ala Muhammed ali Muhammed. Günahların bağışlanması için bir daha salavat çektireyim. Allahümme salli ala Muhammed ali Muhammed. Aziz gündü imamımızın mevludu İmam Cavad aleyhisselamı bu günün xeyrindən, bərəkətindən Allah Teala bütün ümmət-i Muhammədi bir nəsib eləməsin. Amin. İnşallah Allah Teala imamı xatir, əskərlərimizi salim qanim qərar versin. Amin. Vətənimizi əmnaman qərar versin. Amin. Və müşkülü olan müminlər imamın kəndində Babil Həvaizdir. Allah Teala İmam Cavad aleyhisselama xatir o müşkülləri hövd-i qüvvəsiylə həll edəsin. Amin. Bizim qəbul müstəcab olması üçün Peyğəmbər və Əhl-i Beytinə salavat çəkdir. Allahümme salli ala Muhammed ali Muhammed. İmam Cavad aleyhisselamın və sair Əhl-i Beyt imamları kimi Qur'an-ı Kerimlə xüsusi əlaqəsi olub, ayrılmaz bağlantısı olub. Bir imam kimi imamın vəzifəsi olur ki, düzgün yolu bizə çatdırsın və həqiqəti açıqlasın. Deməli, İmam Cavad əleyhissalamla Qur'an ayələrinin təfsiri var. Yəni, İmam Cavad əleyhissalam müəyyən qədər Quran surələrini təfsir edib, izah edib. İmamın təfsir üslubu başqalarından fərqlidir. Yəni, başqa imamlarımızdan fərqlidir. İmam çalışarmış misallara yol versin. Şəxsin öz həyatında olan misalları ki, təfsiri Quran ayəsini şəxs öz əməli ilə başa düşsün. Kəlmə olaraq imam müəyyən izahlar verə bilər, çıxarışlar edə bilər və s. və axər. Amma imam çalışılmış şəxsin o dərk eləyəcəyi həddə ona Quranı başa salsın. Deməli, Quran-ı Kərimdə ayə var, Bəqərə surəsində 266-cı ayədir. Onun müəyyən hissəsini oxuyuram. Bismillahirrahmanirrahim. Ya eyyuhəlləzina amən. La tuqtiru sadaqatikum bil menni vel azab. Ey iman getiren şəxslər, sədəqələrinizi minnət etməklə və əziyyət etməklə nədir? Batil etmək. Bir haşiyə çıxın, inşallah bunu geniş şəkildə Allah buyursa, Əl-Kəhf surəsinin təfsirində möminlərə çatdıracaq. Deməli, hamımız iman gətirmişik ki, qiyamət günü tərəzi vurulacaq, mizan deyilir də, mizan tərəzi deyilir. O mizan niyə görə vurulur? O mizan bizə sübut eləmək üçün. Çünki insan qiyamət günü burada məsələn 100% inatkar idisə, qiyamət günü qat-qat inatkarlığı insanın artacaq. Mələikələri, ahirəti gözü ilə görə-görə yenə də çalışacaq orada müəyyən, belə deyək də, dünyada elədiyi işlərdən orada da eləsin. Məsələn, misal, Quranda Allah Teala buyurur ki, onların əlləri, ayaqları, cildləri, bədəninin dərisi şahidlik etdilər və insan qayıdıb onlara nə desə yaxşıdır, nə dedi? Limə şəhiddum? Niyə görə mənim əlimi şahidlik edirsiniz? Yəni, Allahın hüzurunda da yalan danışır. Məni xilas elə. Ey əlim, ey bədənimin dərisi, ey əyağım. Yəni, insan orada da istəyir ki, mələkələri Allahı aldatsın və aldatmaq yolu ilə neynəsin? Özünü cəhənnəm əzabından xilas edib. Cənnətə salsın. Təbii ki, bu alması deyil, amma insan bu işi neyəcək orada görsün. Deməli, tərəzi niçin vurulur?
Bak, belə insanlara sübut eləmək üçün ki, sən həyatını düzgün yaşamamısan. Bak, bu sənin bir xeyr əməlin, bu sənin 100 şər əməlin, tərəzinin o şər tərəfi ağırlıq təşkil edir və Allahın hökmü ilə də sən cəhənnəmə layiq olan bir şəxsin. Onu görməsən, inanmayacaq, kitabını sol əlinə vermirsən, hansı səmtdən ona təqdim elə, yenə o qəbul eləməyəcək, soldan bəyəm kitab verəndə adam o cəhənnəmli mi olur? Çünki Quran ayəsi deyir ki, cənnət əhlinin kitabı sağ əlinə, cəhənnəm əhli isə sol və yaxud arxadan. Arxadan verilsə, şəxs başa düşəcək ki, o nədir? Cəhənnəm əhli. Qəbul etməyəcək. Çünki o kitabla bəyənmiş mi bitir? Bir-bir həyatı qoyulacaq nəyə? Tərəziyə sonra. İndi bu tərəzi məsələsində mənim bir araşdırmam var ki, tərəzi hamıya mı qurulacaq? Yəni, inşallah bunu bir dəfə geniş izah edirəm. Xülasa, təqdim elədiyiniz, verdiyiniz sədəqələri, xeyr əməlləri nədir? Minnət, əziyyət, riyakarlıq və s. və s. o vasitələrlə batil etmir. Batil olanda nədir? Qiyamət günü şəxs haqq tələb eləmək ixtiyarı olmayacaq. Bu ayədir. Bu ayənin təfsiri, məsələn, məndən soruşsalar, mən kəlmə-kəlmə belə izah edəcəm. Ya yuhəllədinə, mən iman gətirən şəxslər, la tubtulu, batil etməyin, yəni batil etmə nədir? Zay eləmə, itirmə, əlindən vermə, sadəqatukum, sadəqə, yəni pulla da ola bilər, kəlmə ilə də ola bilər. Məsələn, Peyğəmbərimizdən hədis var ki, gözəl kəlmə özü nə sayılır? Sədəqə sayılır. Məsələn, şəxsin cibində möhtaca verəsi pulu yoxdursa və yaxud var, amma öz dərdinə sərf eləyəcək ona. Ona üz-göz turşudur və yaxud rədd ol, müəyyən kəlmələr deməsin. Desin, Allah sənə inşallah daha yaxşısın verir. Allah verir. Allah inşallah ehtiyacı ödəsin. Gözəl kəlmə özü o şəxs üçün nə sayılacaq? Sədəqə sayılacaq. Kəlmə də sədəqədir və maliyyət kəsb edən nəsə də sədəqə sayılır. Mən minnət, əza, əziyyət. Mənim təfsirim burada dayanır. Amma imam, gör, diqqət edin, çox maraqlı bir təfsir edir. Salavat zikr edək Peyğəmbərə. Allahümma səllə Muhammed və ali. Bir kişi İmam Cavad əleyhissalamın huzuruna daxil olur və huva məsrur. Həmən o kişi çox sevincək olur. Sevinir. Fəqalə mali əraqə məsrurən. İmam ona deyir ki, mən səni çox belə şad, xürrəm, sevinç halında görürəm. Nə olub, nə məsələdir? Qalə yəbnə Rəsulullah. Ki cavab verir, ey Peyğəmbər, səmi'tu əbəkə, atandan eşitmişəm, yəqul deyirdi, əhəq yom bi ən yəsurrəl əbdu fihi. Deməli, şəxsin sevinmə günləri var. Şəxs sevinir. Məsələn, adətən biz ibadətlərimizi yerinə yetirəndən sonra içimizdən bir nədir? Rahatçılıq yaranır ki, şükür Allah'a. O sevinir. Yəni, ibadətimizi şükür Allah'a yerinə yetirir. Və yaxud bir xeyir əməli elə bir həyata keçirəndə sevinirik. Amma həyata keçirə bilməyəndə, məsələn, istəyirdim filan işə bir kömək, dəstək olun, həmən adam çıxıb gedir. Mən sevinmirəm ki, şükür Allah'a, yaxşı ki bu gedir. Yox, biraz narahatçılıq içimdə keçirirəm ki, mən əmanətə hazırlamışdım, həmən adamı nədir tapa bilmədim. Tapsaydı, onun içindən bir rahatçılıq, sevinci gələcək. Hər bir şəxsin sevindiyi gün var. Deməli, imam buyurub ki, şəxsin daha çox sevinç günü var. İmam, insan, bizim müsəlmanların həyatımızda
en çok sevinecek günümüz var. O hansı gündür ki daha layıkdır ki hemen gün şəxs sevinsin? Yevme yarzuquhullah sadaqat ve mebarat ve sədxəllat. Qısası sonra təfsilatdır. Allah Teala şəxsə imkan verir, maddi güc verir ki o gücün vasitəsilə şəxs ehtiyaclar ödəyə bilir. Həmən gün şəxsin nədir? Daha çox sevinməyi məsləhət görülən gün. İndi sadaqat bəlli, sədəqə, məbarrat, məbarrat, məbarra kəlməsinin cəmidir. Hətta indi ərəb dilində hal-hazırda məbarra və yaxud məbarrat yetim saxlanılan evlərə deyilir. Hal-hazırda məytəm də var, məbarrat da var, bir məzmundadır. Məbarratın əsl mənası xeyir yeri. Yəni, xeyriyə eləmək üçün yerə deyilir məbarrat. Səddil xəllat, xəllat deməli, hacətun və fəqran. Məsələn, deyəndə ki, rəculun zu xəllətin mühtac və fəqir kişiyə deyirlər bu tərzdə ərəb dilində. Deməli, ehtiyacı və yaxşılığı və sədəqəni Allah ruzusu ilə şəxs min ixvanun ləhum müminin, mümin qardaşlarına ödədikdə, verdikdə həmən günü o şəxsin nəyi sayılır? Ən çox sevindiyi günsən. Və ənəhu qəsədəni əşara min ixvan. 10 nəfər müsəlman qardaşlarımdan bu kişidir, gəlmişdi yanıma. Fıqara möhtac idilər. Ləhum əylat. Əylət ehtiyac deməkdir, fəqirlik deməkdir. Deməli, onların ehtiyacı vardı, mən onların ehtiyacını ödədim. Filan-filan yerlərdən gəlmişdilər, hər birinə lazım olan qədər ehtiyacı ödədi. Yəni, pula ehtiyacı olan pul, ərzaqa ərzaq, geyimə geyim və s. Fəlihaza sururi. Bu səbəbdən mən sevinirəm. Çünki imam buyurmuşdu ki, şəxs öz mömin qardaşının ehtiyacını ödədiyi gün onun daha çox sevinmək günüdür. Bu imamın kəlməsi. Tamam. Qala Muhammed ibn Ali. İmam Cavad əleyhissalam dedi. Lə'um. And olsun canıma. Ənnəkə həqiqun bi ən təsur. Sən layiqsən ki, sevinəsən. İmam da atasının dediyi kəlməni neyir? Təsdiqləyir. Bəli, sən sevinməlisən. Amma İn ləm təkun əhbattahu. Əhbata puç etməyə deyilir. Deməli, məgər ki sən əməlini neyləməyəsən, puç eləməyəsən. Əv ləm tuhbituhu fima bə'd. Deməli, fima bə'd yəni gələcəkdə. Gələcəkdə əməlini puç eləməyəsən. Deməli, biz belə rahatçılıq tapmayan xeyr işi gördün, o sığortalandı və təhvil verildi mənim nami əməllər silsiləmdə, o heç vaxt dəyişməz. Sığortalıdır, elə şey yoxdur. Əməl müəyyən müddətdən sonra da nə ola bilir? Puç ola bilir. Yəni, arxeyn olma. Namaz qılmışam, oruç tutmuşam, sədəqə vermişəm, kömək eləmişəm, yardım eləmişəm, mənim hələ yerim cənnətdir. Sən haradan bildin ki, onları puç eləməmsən? Ya məqamında puç eləmə, ya da ki, sonralıqcan əməlini eləmə, puç eləmə. Bəzi qardaşlarımızın belə bir addımı var. Məsələn, bir xeyr iş görür, bir bunu təhvil verdin və yaxud hədiyyə elədin, məsələn, İmam Hüseyin. Ki, qalsın onda, onda qalsa puç olmayacaq. Elə deyil, yox, bu düzgün fikir deyil. Əgər İmam Hüseynə hədiyə edib, sonra sən onu minnətlə, əziyyətlə batil eləyəcəksənsə, İmam Quranın əleyhinə çıxası deyil ki, yox, yaxşı, eybi yox, bu minnət deyiləsə, Allahın kəlməsi qoyun kənara, buna şey deyir, o xeyr əməlin savabını verir, elə şey yoxdur. Peyğəmbərə belə hədiyə eləsin, Peyğəmbərə belə tapışırsın,
Kur'an'dan kenar bir işimiz nerede yoktu. İmam Peygamber tapşırmasaydı daha yaxşı olardı. Ki mənə hediye edin ve buna izafa olarak Kur'an'ı koyup ayağının altına minnet ve eziyet edin. O daha da pis olacak. Ela kulli hal bu nöqtəyə de dikkat olunsun. İmam buyurur ki, puç eləməsin. Bəli, sən həqiqətən də atamın və mənim və atalarımın dediyi sevinci nədir? Bu dünyada və ahirətdə yaşamalısın. Qalər rəcub. Kişi dedir. Keyfə uhbütuhu və ənə min şiətikumun xullas. Xullas halisi cəhli. Deməli, mən necə batil eləyə bilərəm, necə puç eləyə bilərəm əməlimi ki, mən sizin xalis şiyələrinizdənəm. Kişi belə bir söz deyir. Belə baxanda burada bir, belə deyəndə, üsul nöqsan varmı? Məsələn, Əhl-i Beyt şiyəsidir, gəlir öz imamının yanına, onların şiyəsi olduğunu iqrar edir və sevinir. İmamsa həmən bu məsələni böyük bir məsələyə gətirir çağırır. İndi hədisin ardını oxumazdan öncə bizim ən qədim kitablarımızdan biri İmam Həsən Əskəri əleyhissalamın Quranın müəyyən surə və ayələrinin təfsiridir. Həmən o kitabdan mövzuya aid bir hədis oxuyur. Əzbərdən deyə bilərəm, məzmunun da deyirəm, kəlməsini də deyirəm, mən çalışıram ki, kitablarımızla öz Əhl-i Beyt şiyələrimizi tanış edin. Yəni, təfsir İmam Həsənin Əskəri bizim qədim kitablarımızdandır və Azərbaycan dilinə də tərcümə olunub. İnşallah, yaxın bir zamanda bizim, belə deyək, tanıdığımız əzizlərimizin birinin köməyi ilə həmən o kitab işimizi görəcək Allahın izniylə və Allahın izni ilə hamı faydalanacaq. Yəni, alıb oxumağı məsləhət görərəm ki, imamın kəlməsi ilə Quran təfsir. Xülasə, həmən bu cildlə 282-ci səhifədə 155 nömrəli hədis. Hədisi oxuyurum. Qalə rəcunun li Əli ibn Hüseyn. Bir nəfər İmam Zeynəl Abidin əleyhissalama dedi. Yəbnə Rəsulillah. Ənə min şiətikumul xullas. Eyni İmam Cavad əleyhissalama deyilənsiniz. Ey Peyğəmbər evladı, mən sizin xalis şiyələrinizdən. Tamam. Fəqalə ləhu ya Abdallah. Ey Allahın bəndəsi. Fəizən əntəkə İbrahimil xəlil. Deməli sən İbrahimil xəlil kimi bir adamsın. Yəni, bu nə deyir? İmam buna nə deyir? Əlləzi qalə Allah subhanahu ta'ala fi həqqihi. Deməli, Saffat surəsi 83 və 84-cü ayələrdə Allah Taala İbrahim əleyhissalamın haqqında buyurur. Və in min şiətihi lə İbrahim. Nuh əleyhissalamın şiyələrindən də biri kimdir? İbrahim. Tərcüməçilərdən xahiş edirəm, Quran tərcüməçilərindən. Lazım olan, belə deyək də, vacib terminlərdən biri Quran-ı Kərimdə şiyə kəlməsidir. Tərcümələrə baxsın, hamısında onu deyiblər, ləğv edirlər, başqa bir kəlmə ilə əvəz edirlər ki, birdən kimsə götürüb oxuyar, ona xoş gələr. Tərcüməçilərdən xahiş olunur. Kəlməni necə var, elə saxlar. Münafiqi necə münafiq saxlamamısınız? Yaxşı eləmsiniz. Mömini necə mömin saxlamamısınız? Yaxşı eləmsiniz. Kafiri necə? Kafir Azərbaycan kəlməsidir. Yox, Ərəb kəlməsidir. Niyə onun tərcüməsini yazmırsınız? Hələ tərcüməsini yazdı, hər şey tərcümə edir. Kafir tərcümə olunmur. Mömin tərcümə olunmur. Təqva əhli, təqva haçaqdan Azərbaycan kəlməsi olur. Tərcümə olunmur. Amma şiə kəlməsinə çatanda tərəfdar, sevən, oturan, duran, gəzən, yemək yiyən filan belə-belə kəlmələrlə əvəz edirlər ki, Allah deyir, İnnə min şiətihi lə İbrahim. İbrahim əleyhissalamın
Aleyhisselam Nuh'un, Nuh Aleyhisselam'ın şiirlerinden yazdı bunu. Nuh nasıl? İzca Allah'ı bi kalbin selim. Demeli İbrahim Aleyhisselam Rabbinin huzuruna sağlam gelme üstü. Demeli İmam Zeynel Abidin Aleyhisselam kişinin cevabında nedir? Deyir, kişi iddia edir ki, mən sizin xalis şiyelerinizdənim. İmam ise deyir ki, onda sən İbrahim kimi bir adamsan ki? Sən İbrahim kimi bir adamsan? Qalbuka inkana qalbuka ke qalbi. Əgər sənin qalbin İbrahimin qalbi kimidirsə, fə əntə min şiyatı. Sən bizim şiyelerimizdənsən. وَاِنْ لَمْ يَكُنْ قَلْبُكَ كَقَلْبِهِ Eğer kalbin onun kalbi kimi, Kur'an'da deyilen kalbi kimi değilse وَهُوَ تَاهِرٌ مِنَ الْغِشِّ وَالْغِلِ فَاَنْتَ مِنْ مُحِبِّينَ Demeli İbrahim'in kalbi kimi değilse kalbin, demeli senin kalbin paç kalblerden. Neden paç? Gış ve gıl. Bu gış ve gıl kelimesine biraz aydınlık getirir. Gış nedir? Aldatmak. Adeten nede aldatmak? İki neferin arasında her hansı bir şeyin hakikatini değişmek. Peygamberimizden hadis var. Men gışşena leyse minna. Kim gış şeylese bizden değil. Gış nedir? Mesela bu kitap misal diyelim. Keyfiyyətsiz bir kitabxananın çapıdır. Mən onu deyirəm ki, bu Beyrut çapıdır. Yəni Beyrut çapını götür, ver futbolçulara, meydançada o kitabla futbol oynasınlar, o kitab cırılır. Ən möhkəm, belə deyək, öz adlarını qoruyub saxlayırlar. Biz təhsil aldığımız dönəmdə hamı səy göstərirdi ki, bir kitab alırsa, hara çapı alsın, Beyrut çapı alsın. Məndən soruşurlar ki, bu kitab hara çapıdır? Deyirəm, Beyrut çapıdır. Mən bu adama neynədim? Gış elədim. Al-verdə, aldı-satdıda, o aldatmalara şəriət dilində deyərlər nə? Gış. Tamam. Deyir, onda sənin qəlbün gış və gildən paçdır. Gışı bildik, gıl nədir? Deməli, ərəb dilində kəlməni səhv oxusam, Gül okusam, gül. Gülli gül okusam ne olacak? Gülün manası demirden, belə dedi Azərbaycanında, qanda. İstər ələ vurulsun, istər boğaza vurulsun. Kur'an-ı Kerim'de de ayemiz var da. Deməli, Allah Teala buyurur, İnna a'tadna lil kafirine selasile ve eğlalem ve se'ira. Biz kafirler için Selasil, silsilen cennidi, zencir, eğlal, gullun cennidi, gull yani gandal. Ve se'ir de cehennemdir. Demirden de olabilir, gull, deriden de olabilir. Deriden cinayetkarı veya esiri, o deriyle ki onun elleri ve boğazı bağlanarmış kedimde, diyerlermiş ona ne? Gull. Ama ayet bu məqamda imam gül demir, gildir, gild, kəsriyle. Mənası nədir? Ədavət, kin, küdurət. Hansı ədavət, hansı kin, küdurət? İzahda belə gəlir ki, əl-kamil. Kamil yəni gizli. O harda olur? İnsanın daxilində. Aya var. Ərəf suresi 43-də Allah Teala buyurur, وَنَزَعْنَا مَا فِي صُدُورِهِمْ مِنْ غِلِّنْ Sinelerinde olan gilli biz neyledik? Temizledik, kopardık, uzaklaştırdık. Demeli sinede olan gilden kiminse haberi var mı? Allah'tan başka hiç kimin haberi nedir yok. Gizli kin kudreti Ərəb dilində, Quran dilində deyirlər gil. İndi imam deyir ki, əgər sənin qəlbin İbrahim əleyhissalamın qəlbi kimi deyilsə, onda sənin qəlbin qış və gildən, quldan yox, gildən paç olan bir qəlb. Belə olanda sən şiyə olmursan, olursan muhib.
Əhl-i beyti sevəm. Deməli, şiyyə olmaq üçün İbrahim qəlbi lazımdır. Muhib olmaq üçün xiş və qildən azad olmalısan. وَإِلَّا فَإِنَّكَ اِنْ عَرَفْتَ اَنَّ بِقَوْلِكَ كَازِبٌ ف۪ي Deyirsən, indi başa düşürsən mi ki, dediğin söz düz deyil, xalis şiyyə olmaq üçün gərək İbrahim qəlbi lazımdır. Əgər xişşün və qillun yoxdursa, sən bizə nəsə sevənlərdənsən. İndi xişşim də var, qillim də var. İmam deyir ki, bu dünyada diqqət edin. Allah Taala səni bəlalara mübtəla eləyəcək, ahirətə xiş və qildən pak gedəcəksən. Yenə də Allah Taala Əhl-i Beytə xatir bizə rəhm eləyir. Fə innəkə lə mübtəla bifalicin lə yufariquqə iləl-mod əv cüzamın liyəkunə kəffarə lidalik. Deməli, qayda hədisdir. İmam deyir ki, sən artıq o əməl ki etmişdin, 10 nəfərə yardım eləmişdin, onu puç elədin. Neynə puç elədin? İmam cavab verir. Hah, qəl əbtəl, əbtəl təbirrə kəbi xuanikə sadəqat. Qalə, keyfə dəlikə yəbdə Rasulullah? Qalə, Muhammed ibn Ali, iqra qol ta'ala, ya eyyuhəlləzina mən la tabduru. Lâ tübtülü sadaqatun min mənni vəl ədə qalə rəcul kişi imama itiraz edir. Axı, mən nə minnət eləmişəm 10 nəfərə, nə də əziyyət eləmişəm. Mənim əməlim necə batıl oldu, hələ çatmır varım. Qalə Muhammed ibn Ali aleyhissalam İnnə Allah əzə və cəl qal, lâ tübtülü sadaqatun min mənni vəl ədə وَلَمْ يَقُلْ لَا تُقْتُلُوا بِالْمَنِّ عَلَى مَنْ تَتَصَدَّقُونَ عَلَيْهِ وَالْأَذَى لِمَنْ تَتَصَدَّقُونَ عَلَيْهِ İmamın təfsirinin incəliyi, gözəlliyi də var. Bir ayəni sən niyə dərk eləmirsən? Bir ayədə gəlib mənim təfsirimdə, belə deyəndə və mənim kimsi birisində imamı yanında. Ki, sədəqələrinizi əziyyət və minnətlə batil eləmir. Düzdür. Bizim ağlımızda nədir? O verdiyimiz insanlara. Məsələn, bir nəfərə toy eləmişəm, yetimə. Yoldan keçirdim, 5-6 aydan sonra həmən yetim, mənim belə üzümə baxa-baxa getdi, salam verdi. Ağa cuşa gəlir, yapışır onun köynəyindən, mən səni evləndirdim, mən səni belə elədim, mən səni elə elədim. Biz belə düşünürük ki, yaxşılıq elədiyə minnət elədinsə, bu batil oldu. İmam deyir, ayədə yazılmıyıb ki, sədəqə verdiyin insana minnət eləsin, həmən o insana əziyyət eləsin, sənin sədəqələrin olacaq, batil olacaq. Belə şey yoxdur orada. İmam təfsir edir. Deməli, لا تُبْتِلُوا بِالْمَنِّ عَلَى مَنْ تَتَصَدَّقُونَ عَلَيْهِ وَبِالْأَذَى لِمَنْ تَتَصَدَّقُونَ عَلَيْهِ وَهُوَ كُلُّ أَذَى Hər bir əziyyət nədir? O əməli batil eləyə bilir. Yəni, bu bir hədisi niyə oxudum? Şəxs deyəndə ki, mən sizin xalis şiyələrinizdənəm, onun qəlbi İbrahim qəlbi kimi deyilmiş, və onun qəlbində qiş və qil varmış, həmən bu iddia, gör, nə deyir, mən sizin xalis şiyələrinizdən ola-ola mənim əməlim necə batil ola bilər? Bir şəxsin bu sözü özü imama neynədi? Əziyyət elədi və əziyyətlə də onun əməli nə oldu? Batil oldu. Allah vəkir. Biraz düşünməyə ehtiyac vardır, bu qədər yetər. Elhamdülillahi Rabbil Aləmin, ya Allah, bu günümüzü və üzrünə gələn o xeyri günlər, el bayramımız, dostumuz bayramımız və s. günlər, əziz günlər gəlir, Həzrət Əli Aleyhisselamın mövludu gəlir, mübarək günlər üzrünə gəlir Allahın izni ilə. Allah-u Teala o günləri bütün
Azərbaycan xalqına xeyirli, bərəkətli qərar versin. Allah Azərbaycan İzzət Cəlalına xatir vətənimizə əmnəqam qərar versin. Allah Azərbaycan İzzət Cəlalına xatir vətən düşmənlərimizi məhv-i nabud eləsin. Allah Azərbaycan İzzət Cəlalına xatir Allah Teala hacəti olan insanların hacəsini öz hövrü qüvvəsi ilə İmam Cavad Əleyhisselamın xatir onlara bəxş eləsin. Təcil eləsin. Allahımızın qəbul müstəcav olması üçün Peyğəmbər və Əhl-i Beytinə salavat. Allahumma salli ala Muhammad.